Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bu günləri badambura hazırlayıram. İnşallah ki, xoşunuza gələr. Bunun üçün bizə lazımdır 1 kilogram un, 150 qram az əridilmiş kərə yağı, 1 stəkandan 1 barmaq əzik süd, 1 yumurtanın sarısı, 1 isə bütöv, 1 çay qaşığı maya, 1 çay qaşığı ucunda sarı kök, 1 paket vanil, 200 qram xamır, azca da duz. İlk önce mayamızı aktifləşdirək, duz tökürük. Bir çay qaşığı maya. Dört çay qaşığı süt. Bir kilogram una, çay qaşığının ucunda sarı kök. Bunları karıştırırıq. Unla sarı kökü bir yerdə əriyirik. Dostlar, yağ az ərinmiş yağdır, yəni dağ olmamış yağdır. Bu yumuşaqlıqda olmalı xəmir. Nə çox həddən artıq yumuşaq, nə də bərk olmalı. Oy. Ben maşın kaldım.
500 qram yağ əldirik dostlar. İndi isə badam buranın istiyini hazırlayırıq. 300 qram təmizlənmiş fındıq ləpəsidir. 200 qram şəkərdir. 1 paket vanildir. Yarım çay qaşığı hildir. Xəmiri çox gəlməyə qoymuruq. Xəmir biraz özünə gəldisə bəs edir. Dostlar, 12 ədəd köndə eləyirik. Dəyərli izləyicilər, bir çox izləyicilərimiz videonu izləyəndən sonra rəy bölməsində yazırlar ki, hansı ərzaqlardan nə qədər istifadə etdiniz və ya hansı ərzaqlardan necə istifadə edirsiniz, hansı undan istifadə edirsiniz, hansı yağdan istifadə edirsiniz. Bunun səbəbi isə səbirsizlik edib videonu axıracan izləməkdir. Yəni ki, axıra kimi izləmirlər, qabağa yığdırırlar, tez axırda görək nəticə nədir. Əgər bizim reseptləri düzgün bilmək istəyirsinizsə də, yəni günel necə bişirdiyini görmək istəyirsinizsə də, səbirlə bütün reseptlərin nə etdiyini, günel nə etdiyini hamısına axıracan baxmaq lazımdır. Və həmçinin bizim videoların əksəriyyətinin altında vaxtımız olduqca hamısını yazırıq. Hər bir videonun altında hər bir şirniyyatın, yeməyin resepti var. Keçib baxa bilərsiniz. Salatamı sağlık ki dostlar, kündələr biraz özünə gəlsin. Xəmirimizi hardakı yağlayacaq. Oranı kərə yağı ilə yağlayırıq ki, yapışmasın. Yaydığımız xəmiri dostlar kənarlara dartırıq, dörtgünc formada olsun. Cırılmağına da qorxmayın. Kündəmizi yaydıqdan sonra yağlayırıq. İkinci kündəmizi üzərinə sərəcəyik. Dostlar, bu formada ardıcılığı davam edirik. 6 gündən üst-üstə yağlayıb yığacağıq.
Sonuncu 6. qatımızdır dostlar. Kənarlarını kəsirik ki dostlar, düz çıxsın. Üç parmaq enində kəsirik. Dostlar, lentvari kəsdikdən sonra 3 parmaq enində rulo formasında bükürük. Hər dəfə bükdükcə bax belə biraz dartırıq ki sıx olsun. Bura yağlıdır, uyudur. Şkafta değil. Dostlar, bükdükdən sonra təxminən bir 20 dəqiqə, 15 dəqiqə üstünü örtülüb yumşalsın xəmir forma vermək üçün. Dostlar, yaxşı tərəfini elə eləyirik ki, üstə düşsün. Ortasından parmağımızla basırıq. Və kənarlarını şişlik qoymaq üçün yuvacıq açırıq. Biraz uzun soyun açırıq. Qaşıq işlik qoyuruq.
Ağzını bağladıktan sonra, şişi koyandan sonra alt hissəsini, yarısını o tərəfə, yarısını bu tərəfə bükürük ki, bişəndə əyilməsin bir tərəfə. Bir tərəfə eğiləyəndə əyilir, bişdikcə əyilir bir tərəfə. Ona görə bu formada eləyirik. Sonra da əlimizlə forma veririk, biraz uzun sol. Dostlar 150 dərəcə temperaturda bişiririk. Üzəri qızarmamaq şərti ilə.